Bakı və Houston yalnız neft qaz ehtiyatlarına görə deyil, böyük potensiala malik limanlarına görə də bir-birinə bənziyir. Houston limanının idarə olunması üzrə layihə rəhbəri David Casper belə deyir. Onun sözlərinə görə, Bakı Houstonun çox illik təcrübəsindən yararlanmaqla öz tranzit imkanlarını artıra bilər. Bura ətraf mühitin qorunması və yük terminallarının istismarı da daxildir. İndi Houston dünya limanları arasında ilk onluqda yer almaqla Amerika Birləşmiş Ştatlarında beynəlxalq daşımalara görə birincidir. Meksika körfəzində yerləşən liman 1914-cü ildə istifadəyə verilib. Buranın özəlliyi okeanla xüsusi nəqliyyat kanalları vasitəsilə birləşməsidir. Houston limanı dünyanın ən böyük və ilk limanlarından biridir. Biz kənd təsərrüfatı məhsullarının daşınması ilə başlamışdıq və sonradan müxtəlif məhsulların nəqli həyata keçirildi. Belə böyük həcmdə yükün göndərilməsi və idarə edilməsi üçün yaxşı infrastruktur lazım idi. Nəticədə bu infrastruktur yaradıldı və indi işləyir. Houston limanı ildə 8 min, gündə isə 70 gəmiyə xidmət edir. Burada 8 terminal var və yarım milyondan artıq insan işləyir. Liman illik 200 milyon ton yük aşırır. Bununla yanaşı ətraf mühitə diqqət çox yüksək səviyyədədir. Liman ətrafındakı duzlu bataqlıqlarda ekosistemin qorunması üçün layihələr icra olunur. Bu və digər layihələrin Bakıda tətbiq olunması təklif edilir. Öz araşdırmalarımın nəticəsinə əsasən deyə bilərəm ki, Bakı limanının perspektivləri kifayət qədər genişdir. Çünki o, artıq fəaliyyətdə olan neft-kimya sənayesinin olduğu bir şəhərdə yerləşir. Bu sahə limanın imkanları və inkişafına yaxşı təsir göstərə bilər. Limanın eyni zamanda Xəzər dənizindəki yerləşmə mövqeyinə görə cəlb edicidir. David Casper Azərbaycanın tranzit qovşağına çevrilmək niyyətini yüksək qiymətləndirir. Bu məsələdə Bakı Beynəlxalq Dəniz Ticarət Limanının rolu böyükdür. Bu liman üzərindən daşınan yüklərin artmasına Azərbaycanın strateji coğrafi mövqeyi, böyük İpək yolunun üzərində yerləşməsi əlavə təkan ola bilər. Vəfa Şəhlayı, Xəyalə Məmmədova, Seymur Quliyev, CBC, Amerika Birləşmiş Ştatları.